Saat 07:22'de Bakıdan Naxçıvana uçuş edən Azərbaycan Hava Yollarına məxsus Airbus A319 təyyarəsinin kapitanı Bakı Hava Limanına qayıdaraq eniş etməyə xahiş edib. Azərbaycan Hava Yolları Qapalı Səhəmdar Cəmiyyətindən verilən məlumata görə, təyyarənin plandan kənar enməsinə texniki nasazlıq, kondisioner sistemində yaranan problem səbəb olub. Təyyarə Bakı vaxtı ilə saat 08:01'də Heydər Əliyev Beynəlxalq Aeroportuna uğurlu eniş edib. Hava gəmisinin göyərtəsində 122 sərnişin olub. Onlar Naxçıvan şəhərinə digər təyyarə ilə yola salınıblar.